Ötən gün akşam saatlarında Ağdaş rayonunda Babək küçəsində avtomobil təmiri sexində güclü yangın hadisəsi baş verib. Rayon sakini Gülbəniz Məmmədliyə məxsus ümumi sayısı 532 kvadrat metr olan 17 təmir sexindən 4-ü ədədi, yəni 140 kvadrat metr hissəsi tamamilə yanıb. Güclü alov sexdə təmir üçün dayanmış 2 ədəd avtomobilə də keçib. Hər iki avtomobil yanaraq tamamilə sıradan çıxıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Ağdaş rayon Dövlət Yanğından Mühafizə İdarəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Yanğın söndürülüb və digər tikililərə keçməsinin qarşısı alınıb. Yanğının baş vermə səbəbləri araşdırılır. Dörd dənə obyekt yanıb. Hərəsinin ikisində maşın, ikisi boş olaraq. İkisinin içində də başqa zapçaslarla bir yerdə tamamilə kül olub da. Heç nə qalmayıb. Hadisə qısa qapanmaya doxşadırıq. Çünki yuxarıda, birinci yuxarıda gedib, yuxarı isə də yanıq gedib, sonradan çöküb aşağı. Dəqiq aid eləmək olmur ki, o sexdən başlayıb, yoxsa bu sexdən başlayıb. Xəsarət alan yoxdur, şükür Allaha.